Salam əziz dostlar, əziz pasientlər. Bugünkü mövzumuz cinsi funksiyanın pozulmasında, cinsi zəifliklərdə, kişilərdə seksual disfunksiyada, deməli, gündəlik həyat tərzinin və monotonluq olacaq. Çünki gündəlik həyat tərzinin eyni tonda olmağı, eyni yaşayış tərzi, eyni problemlər, hər gün eyni iş və yorucu iş rejimi, bu fiziki iş ola bilər, bu zehni iş ola bilər, müəyyən hesablamalarla əlaqədar işlər ola bilər. Bunlar deməli, gündəlik həyat tərzində uzun müddət davam elədikdə, insan həyat tərzində dəyişiklik eləmədikdə artıq həyat tərzində monotonluq yaranır. Bunun da özü zaman-zaman insanın sinir sisteminə, psixologiyasına, əhval-ruhiyyəsinə və həmçinin cinsi funksiyasına təsir göstərir. Biz pasientlərlə söhbət edərkən, pasientlərlə danışarkən, onlardan deməli, öz həyat tərzləri haqqında məlumat alarkən, onların dediklərindən məlum olur ki, uzun müddətdir, deməli, gündəlik həyat tərzi və sosial problemlər, qayğılar, aşırı bu problemlərlə əlaqədar aşırı düşüncələr, hətta xəstə gündüz vaxtda düşünür, gecə yatanda da düşünür. Bu problemlər təbii ki, digər xəstəliklərlə bərabər, məsələn, arterial təzyiq, şəkərli diabet və başqa xəstəliklərlə əlaqədar həmçinin cinsi funksiyanın pozulmasına gətirib çıxara bilər. Çünki cinsi funksiyanı yerinə yetirən ən seksual orqan elə beyindir. Yəni, beyni siz başqa funksiyalarla yoranda, beyin monoton həyat tərzi yaşayanda, yeni, xoş, ona xoş gələn həyat tərzi və xoş gələn məlumat, informasiya almayanda artıq cinsi funksiyanın pozulmasına, cinsi zəifliyə və cinsi belə deyək, disfunksiyaya gətirib çıxardır. Və zaman-zaman problemlər dərinləşdikcə xəstə heç özü də bilmir ki, nədən qaynaqlanır, amma sərtləşmə problemləri və seksual disfunksiyaya yaranır. Ona görə bu zaman cinsi funksiyanın bərpa olunması üçün bugün bəzi psixoloji və sosial həyatda istifadə edə biləcəyiniz, gündəlik həyatda istifadə edə biləcəyiniz texnikalar deyəcəyik və bu texnikalar hansı ki, sizə müəyyən köməkliklər göstərəcək. Ümumiyyətlə, biləsiniz ki, gündəlik həyat tərzi, rutinlər və şablonlar uzun müddət davam elədikcə insanın ümumi psixologiyasına tutmuş, həmçinin cinsi funksiyanın pozulmasına qədər gətirib çıxada bilər. Ona görə gündəlik həyat tərzinizdə dəyişiklik eləyin. Bu dəyişikliklər hansı dəyişikliklərdir? Deməli, hal var ki, əgər siz velosiped sürürsünüzsə, onda velosiped sürməyə dayandırın. Əgər velosiped sürmürsünüzsə, onda başlayın velosiped sürməyə. Bu, kiçici bir misaldır, balaca bir misaldır ki, sizin həyat tərzinizdə dəyişiklik etsin. Beyin üçün önəmli deyil, siz nə eləyəcəksiniz? Beyin üçün önəmli olan odur ki, siz fərqli bir şey eləyəsiniz. Fərqli bir şey dedikdə, yəni gündəlik şablonların qırılmasından söhbət gedir. Gündəlik rutinləri pozmaqdan söhbət gedir. Məsələn, evə girərkən siz bilirsiniz ki, hər gün elektrik, deməli, açarın, elektriki yandırmaq üçün kulisatorun yeri hardadır? Və siz onu fikirləşmirsiniz, ona baxanda, işığı yandıranda əliniz birbaşa həmin yerə gedir. Bu, artıq beyin şablon halında həmin məlumatı analiz edir və bilir ki, elektrikin yandırılıb söndürülən yeri hardadır. Ona görə də beynin bu funksiyasını bilərək biz onda dəyişikliklər eləyə bilərik. Yəni, birinci dəyişiklik beyin üçün, insanın gündəlik həyatı üçün fərqli bir şeylər eləmək lazımdır. Fərqli bir şeylər müxtəlif ola bilər. Amma mən sizə məsləhət görürəm ki, fərqli bir şeylər istirahətdə olsun, həmçinin fiziki aktivliyi olsun, həmçinin ola bilsin ki, fiziki aktivliyi olmasın, amma məsələn, tutaq, siz balıq tutmağa gedə bilərsiniz. Əgər balıq tutan insansızsa, onda balıq tutmaq sizə maraqlı gəlməyəcək. Balıq ovu sizə maraqlı gəlməyəcək. Əgər siz ömür boyu hər hansı bir idman növündən istifadə eləməmsinizsə, həmin idman növündən istifadə edin. Ömür boyu siz əgər hər hansı bir musiqi alətini çalmamısınızsa, ifa eləməmsinizsə, həmin musiqi alətindən istifadə eləməyə başlayın. Əgər onu öyrənə bilmirsinizsə də belə, özünüzü məcbur edin həmin alətdən istifadə eləməyə. Çünki o yeniliyi beyin qəbul edəndə beyindəki bütün maddələr, endorfinlər, oksitosinlər və digər orqanlarda deməli, funksiya görsədən, deməli, həmin maddələr var, hormonlar var ki, o hormonlar sizə hər tərəfli kömək eləyəcək və sizin beyninizdə yenilənmə prosesi gedəcək. Ümumiyyətlə, nevrologiya sahəsində çalışan həkimlər və alimlər sübut edirlər ki, uzun müddət eyni işlə məşğul olmaq insanın beyin hüceyrələrini, sinir hüceyrələrini qocaldır. Ona görə alimlərin beyni qocalması çox zəif gedir.
Niyə görə? Ona görə ki, onlar daim yeni informasiya axtarışındadır. Və həmin yeni informasiya insanları köçlüyür, beyninin hüceyrələrinin işləməyən sahələrini işlətsin. Və bir balaca beynə, biz bir qədər əvvəl fiziki hərəkətdən danışmışdıq, bir balaca siz beynə fiziki deməli və belə danışsaq ki, əgər beynə informasiya yükləməsi versəz, beynin bəzi hissələrində yatmış neyronlar da oyanır və bu özü də cinsi funksiyanın yaxşılaşmasına gətirib çıxarır. Fərqi yoxdur hansı formada beyni yükləyirsiniz. Negativ olmayan, istənilən pozitiv beynin yüklənməsi və müsbət emosiyalar və yeni maraqlar və yeni istirahət növləri sizə cinsi funksiyada bərpa olmasına kömək edəcək. Yəni, gündəlik həyatınızdan fərqli şeylər eləməyə çalışın ki, bu həm sizin gündəlik həyatınızda endorfinlərin, yəni xoşbəxtlik hormonlarının sintez olmasını gətirib çıxartsın. Yeni pozitiv informasiya beyində dopamin deyilən maddə var. O maddə hansı ki, xoş auranı və özgüvəni təmin edir. Dopaminin miqdarı artsın. Ümumiyyətlə, dopamin və endorfinlərin miqdarı artanda insanın immunitet sistemi də güclənir və insanın ətraf mühitdə infeksiyalarla mübarizəsi də güclənir, hormonal balansı da tənzim olunur. Həmsinin beynin hormonal funksiyası yaxşı işlədikdə paralel kişi cinsi hormonlarının da ifrazı yaxşılaşır. Biz xəstələrdə çox görürük ki, uzun müddət yatmamaq, stres, və ya depressiya və ya hər hansı bir gündəlik həyat tərzi və yorucu həyat tərzi, sosial problemlər və qayğılar uzun müddət davam elədikdə hətta spermanın faizinin aşağı düşməsinə gətirib çıxardır, kişi hormonlarının miqdarının azalmasına da gətirib çıxardır və beləliklə cinsi funksiya pozulur. Ona görə həm cinsi, həm də fizioloji, həm də psixoloji, həm də sosial cavan qalmaq istəyirsinizsə, həyatınızda fərqli bir şeylər eləməyə çalışın. Bu fərqli şeylər idman ola bilər, fərqli şeylər istirahət növü ola bilər, fərqli şeylər yeni əyləncə metodu ola bilər, hansı ki ömür boyu eləməmişsiniz. Və beyin ən çox, bu dediyim o endorfin, dopaminin ifrazı, ən çox yeni bir şeylər eləyəndə əmələ gəlir. Çünki beyin öyrəşib yeniliyə. Məsələn, siz uzun müddət eyni qoxulu ətri istifadə eləyəndə siz hiss edirsiniz ki, artıq özünüz o iyi hiss eləmirsiniz. Ancaq kənardakılar hiss eləyir. Sanki o deməli, ətri nə qədər də çox vursa, siz o iyi hiss eləmirsiniz orada. Ona görə yeni deməli, informasiya beynə lazımdır. 5 duyğu üzvümüz var. 5 duyğu üzvündən kənarda olan deməli, informasiyanın yeni forması gələndə beyində həmin informasiya qarşı reaksiya baş verir. Bu nədir və bunu necə anlayaq və həmin beynin özündə, daxilində proses gedir ki, həmin informasiyanı abrabot eləsin və informasiyanı işləsin və sizi beyninizdə və digər orqanlarda onun haqqında məlumat versin və onun sizə müsbət və mənfi təsirləri ortaya çıxacaq təbii ki, o proseslərdən sonra, beyin daxilində gedən proseslərdən sonra. Ona görə daim yeni bir şeylər eləməyə çalışın, yeni pozitiv bir şeylərlə məşğul olun, sizi motivasiya eləsin, müsbət motivasiya eləsin. Bu, məsəl üçün, musiqi dinləmə də ola bilər, idman ola bilər, bu, velosiped sürmək ola bilər, bu, xizək sürmək ola bilər, bu, balıq tutmaq ola bilər və digər bir şeylərlə məşğul ola bilərsiniz. Ümumiyyətlə, stres deyilən faktor insanların həyatında daimi var. Stresin əsas iki növü qeyd olunur. Pozitiv və negativ stres. Negativ stres ümumiyyətlə negativ informasiyanın təsirinin nəticəsində yaranmış orqanizmin patoloji problemlərinə gətirib çıxara bilər. Amma pozitiv stres sizə kömək edəcək. Pozitiv stres hətta müsbət informasiyadan da ola bilər. Məsələn, siz hündürlükdən tullanırsınız və bilirsiniz ki, yerə yıxılmayacaqsınız, əzilməyəcəksiniz. Amma oradakı yaşadığınız 3-5 saniyəlik həyəcan sizə müsbət enerji verir və yenilənmə yaradır beyində və bu da sizin həmçinin cinsi fəaliyyətinizə təsir göstərir. Xəstələnməyin. Daim yeniliklərlə, daim yeni həyat tərzində keçməklə məşğul olun, yeni insanları tanıyın, sağlam olun. Sağ olun.